Paytaxtın Sovetski kimtahanının ərazisində qəzalı vəziyyətdə olan və istismar müddəti başa vurmuş tikillərin sökülməsi hələ də davam etməkdədir. Bəzi küçələrdə evlərin söküntüsü yekunlaşsa da, dağıntılar arasında tək-tük sökülməyən evlər mövcuddur. İlk baxışdan bu evlərdə yaşayışın mümkünsüz olduğunu düşünmək olar, amma bu evlərdə hələ də yaşayış var. Musabitkomun əməkdaşları olaraq, xarabalığa çevrilən belə bir yerdə sakinlərin nə üçün köçmədiyini öyrənməyə çalışdıq. 3 ildir ailəsi ilə dağıntılı əhatəsində yaşayan Rəşad Əliyev köçməməyin səbəblərini Musabitkoma danışdı. 3 ildir bu vəziyyətdə, bu söküntü ərazisində biz yaşayırıq. Nəyə görə çıxmırıq? Ona görə çıxmırıq ki, verilən kompensasiyayla qətiyyən razı deyilik. Bizə verirlər, deyilənə görə 1500 kompensasiya verirlər. Amma o 1500 kompensasiyanın hamısı, yəni necə deyim sizə, orada müxtəlif faizlər var da. Onlarla bir yerdə gəlib 1500-ə çıxır, bir. İkincisi, bizim kvadratura böyükdür. Onlar bizə 68 kvadratın pulunu verirlər, 62 kvadratını. Bizim kvadrat torpağın sahəsi sot yarımdır, 150 kvadrat. Evin sahəsi, faktiki sahəsi 102 kvadratdır. Daha 1500-dən hesablayanda onların məhkəmədə kəsdiyi rəqəm yəni bizə 102 mindir. 102 min eləmir. Yəni bizə belə baxanda hesablayanda 600-700 manat kvadratına pul verirlər. Kanalizasiya sistemi yoxdur. Bu pompa kimi işləyir burada. Su pompası qazılır rayonlarda. Bu formada işləyir kanalizasiya. Özünüz düzəltmişsiniz. Sunu bəli özümüz düzəltmişik. Su liniyasına baxın, fikir verin burada. Bu burdan özümüz çəkmişik, aparmışıq. Bu fikir verin, turbanı yüzdən bətər salamat saxlamışıq traktorların əlində. Burada fikri verin darmadağındayır. Traktorlar, buldozerlər burada yəni işləyib. Onların əlindən gücünə salamat saxlamışıq. İşığı 2 dəfə kəsiblər bizdə. Yəni qış aylarında kəsmişdilər. Yolu kəsəndən sonra Sovetskin öz yolunu, əsas trassı kəsəndən sonra işığımızı bizim bərpa etdilər. Yəni bunların hamısına görə biz mübarizə aparmışıq. Amma bu bizə sərf eləmir. Fikir verirsiniz, körpə uşaqlardır, söküntü ərazisində yaşayırlar burada. Yəni normal deyil. Bu insanlar bu gələcəyidir, dövlətin gələcəyidir o uşaqlar. Gecə bizim evi 2 dəfə oğru girib bizim evə. Evimizdə nə varsa hamısını aparıb. Polisə şikayət etmişik. Biz nələr oğruyub? 4 xalça götürüblər. Nə bilim, yeməli şeylər götürüblər. Qab-qazaq götürüblər. Bu evi sol tərəfdəki anamın evidir də. O evi ümumiyyətlə boşaldıblar. Məni burada 3 ildir saxlayırlar. Saxlatdırlar. Nəyə görə? Çünki haqqımı tələb edirəm. Qanun nədirsə, qanunda nə deyilirsə, onunla gəlin mənə evimi alın. Özünüzün istədiyi kimi, özünüzün düzüb qoşduğunuz qanunlar var, hansı ki özünüzə sərf eləyir. Yəni heç biri yazılı qanun deyil. Yazılı qanunlar nədirsə, biz mən onunla istəyirəm gəlib alsınlar. Bazar qiyməti var, bazar dəyərləndirməsi var. Onları etsinlər, sonra gəlsinlər. Yoxsa gəlib mən sizə 102 min verirəm, 1500-dən hesablayıram. Bu normal bir şey deyil. Bu hesablama qaydası deyil. Onların verdiyi pul elə eləyir ki, yəni onların fikri, yəni bilinmir nədir, amma ümumiyyətlə də məni məsəl üçün Bakı praktikasından çıxartmaqdır. Çünki mən həmin pula Bakıdan girəcəyində ala bilərəm. O da düşür Abşeron rayonuna. Mənim belə deyək, həyətimi, mənim kladovkamı, mənim hamamı ümumiyyətlə ölçməyiblər. Ölçüblər isə biz siz necə yazıblar? Yazıblar ki, tamit. Məsələn, neçə manatdır? 24 manatdır. 24 manatı vurublar kvadrata. Elə bir ki, mən burada təsərrüfat malları satıram burada. Və onlar elə bir ki, tamet satıram da, yəni ona görə 24 manatı vurublar onu. Mən burada doğulub böyümüşəm. Mən burada 1979-cu ildə elə bu evdə doğulmuşam. İndiyə kimi 42 yaşım var, indiyə kimi burada yaşayıram və heç arada getməmişəm. Valla 40 ildə mən görmədiyim o 3 il ərzində burada hər şeyi gördüm mən. 3 ildir, mən sizə deyim də, haradasa 1-2 ilə yaxındır ki, mən işsizəm. Onu da gördüm burada. Sisol doludur burada, itlər var, yəssiz itlər var burada, doludur yəssiz itlər. Qorxu-qorxu uşaqları baxçıya, məktəbə aparırıq, gətiririk. Narkoman, onlar boş şeydir, onlar hər yanda var. Sadəcə bura bir sinəcə yerdir, qapalı yerdir də, polisin nəzarətində də deyil. Əgər polisin nəzarətində olsa demək, evimi 2 dəfə uğru girməzdir də. Onun nəzarətində deyil. Nədirsəz bütün, bəli, çətindir, bəli, təhlükəlidir, həm də çətindir. Yəni bu vəziyyətdə indi bura qurudur da, indi bura yağış yağında palçıl olur bura yer. 2-3 il bu toz torpağı nəfəs alırıq, bütün ev tozun içində olur həmişə. Su yox, qaz ümumiyyətlə yoxdur, yaxşılığı yoxdur, çünki burada ev partladı ona görə. O qaz aldığını, qaz gecə kəsdilər, təzdən verdilər, ev partladı. Müsahibə aldığımız zaman qonşusunu görən Rəşad Əliyev onların da eyni problemlə üzləşdiyini və indiyə dək qəzalı duruma düşən evdə yaşadığını bildirdi. Bax, qonşuna fikir verin, ora dağılmış yer var, onun evi olub ora. Bax, o tələf kişinin evidir.
Bak ora. Oranı dağıdıblar. İndiyə kimi o nə hər prokuratura kimi şikayət eləyib. Hələ də o cəzalandırılmayıb. Onlar ki qanunsuz olaraq niyə? Çünki bilirsiniz necə evi vuranda dağıdanda rəsmi sənəd olmalıdır. Məsələn, bəli, rəsmi ali məhkəmənin və yaxud da ki hansısa bir məhkəmənin sənədi olmalıdı. İcraçı gəlməlidir, bax verməlidir yəsinə ki 10 gün, 15 gün, 1 ay vaxt verir, evi təslim edir. Burada heç kimi evin dağıdanda bizə də və digərlərinə də bu formada rəsmi yaxınlaşmır. Söküntü vaxtı üstünü dağıtmışdılar, evin üstünü. Belə deyək də, o konun lapatkası ilə vurmuşlar, yağış yağırdı və ona görə bir pul xərcləmişik üstünü belə deyək, bağlatdırmışıq evin. Çox müəyyən şeylər var da, yəni onlara görə pul xərcləmişik, amma şəraiti hal-hazırda var. Digər küçənin sakinləri isə evlərin uzun illərdir planda düşdüyünü, lakin sökülmədiyini bildirirlər. Onlar istismar müddətini bitirən evlərin qəzalı durumda olmasından gileylənirlər. 52 ildir mən buradayım bala. 51 ildir. Sizə bura plana düşməyə ilə bağlı hər hansı bir şey deyiblər mi? Demişdilər, demişdilər ki, hə, düşür buralı. Yazıblar, nömrəliyiblər, qoyublar. Sağ olun. 15 ildən çoxdur, o nömrəliyib yazıblar, qoyublar, 10 ildən çoxdur. 10 ildən çoxdur, hə. Nömrəliyiblər qalıb. Oranı söktülər, 7 ildir oranı söküblər. Orada qaynımgül yaşayırdı. Böyle o yol kağıtının yerində qaynımgül yaşayırdı. Oradan çöydülər, getdilər, Tarqovda ev aldılar, şey elədilər. Biz hələ qalmışıq, hələ bilmirik, köçəcəyik, köçməyəcəyik, nə aracaq. Cirekə də deyirik, cirek də deyir ki, valla bilmirik, bizə xəbər deməyiblər. Heç nədən xəbərimiz yox. Qalmışıq bura, köçəcəyik, köçməyəcəyik, gedəcəyik, getməyəcəyik. Təmir eləmək istəyirik ömrümüzü, eləyək, dedəlik, köçürsün, xərcimiz də batacaq. Bax, uçuğum, uçuğum, sökük, mökük evdə, nəmişlik evdə yaşayırıq. Bu qaz, işıq, pislik necədir? Daimə yaşayır? Yox, pisdir. İşığımız da var, qazımız da var, suyumuz da var. Ev şəraitimiz pisdir. Nəmişlikdi, sol yer bizi, bax belə. Valla deyirlər elə olmalıdır, ancaq hələ göz yürük gəlmirlər. Söhbətdə bir 10 ildir gedir, hələ bəlkə də biz eşitdiyimizdən biri 30 ildir gedir. Həm dəqiq deyə bilmirik də yəni. Razısınızmı sökülməyə? Razıyıq, belə gəl, pulumuzu yaxşı versələr, həlbəttə ki, razıyıq. Elə ev versinlər ki, yəni yaşadığımız yerdə bir ev ala bilək. Yəni, daha indi burada yaşayırıq, gedib, məsəl üçün, sizə nəfər deyim, Ceyran Batanda ev almayaq, təbəbə. Məsələn, burada indi Navastorak ev tikirlər, bez remont, nə bilim, neysə, baba burada görsənir. Deyirəm, mən oradan ev istəyirəm, 2500 manatdan aşağı vermirlər kvadrat metrin. Amma mənə buradan 1500-dən təklif edirlər, yəni yaşadığım təmirli evi zədə, yəni bu belə. Nə qədər qorsaq, yəni də 100 illərin evidir də, yəni köhnə evlərdir, yəni həlbət hamı istəyir ki, biraz şəraitini yaxşılaşdırsın, eləsin. Yəni bugün elə bir zamana gəldi, istəyirik yaxşı olsun, amma alındıra bilmirik. 6 il bundan qabaq yerlər üstüdür, yoxlandı, hər yerdən getdilər. Burada da gəlmirlər. Yox, ondan sonra yalan yoxdur, yox. Nə dedilər sizə? Üstüdürlər hamısı. Çıxdılar, getdilər, çıxdılar, getdilər, bir kəlmə. Nəsə bir şey demədiniz? Ha, dedik, çökülecək, hasım çökülecək, yalladı. Bütün cəmaatlar yerində, ev tüksün, ev versin. Burada heç bir komersiya keçməz, hamısı yanı mələdiyə bura. Düzdür, çalışırlar, nəsə yapışırsınlar, narkoman yazar, boş söhbət, düzdür, yağdı mələdir. Ən kiçiyi azınlıq sarıb burada. Hamı qaldı sabahçı adamlara. Sən mənə ev çək, ev ver. Mən gedim, ne olur, oğlum buradadır, kızım buradadır, evliyim, babayam, nəvə nəticə, yəsiyəm. Kıca da oğlanda ev ver, mənə də yoldaşımla ev ver. Bir o zahat, şu zahat, nə verirsən, çıxat gedir, biz rahat yaşayalım, ev ver də.